dünya ictimaiyyəti Ermənistanın bu hərbi cinayətlərinin hansı fəsadlara gətirib çıxara biləcəyi haqqında təsəvvürlərə malik olmağa başlayıbdır. Həqiqətən də Ermənistanın bu cür cəzasızlıq şəraitində Azərbaycan mülki əhalisinə qarşı terror aktları törətməsi dünyanın digər coğrafiyaları üçün də təhlükəli presedent yaradır. Hesab edirəm ki, Amnesty International, Human Rights Watch kimi təşkilatların Ermənistanın hərbi təxribatlarına reaksiya göstərməsinin kökündə dayanan əsas səbəblərdən biri də məhz bununla bağlıdır. Əgər bugün beynəlxalq informasiya məkanını analiz etmiş olsaq, görərik ki, artıq Ermənistanın cinayətkar əməllərini ört bastır etməyə cəhd göstərənlər yoxdur. Ayrıca olaraq vurğulamaq lazımdır ki, Avropa Şurası Parlament Assambleyasının Migrasiya, Qaçqınlar və Məcburi Köçkünlər üzrə komissiyası da bəyanat yayaraq, AŞPA-nın rəsmi səhifəsində yerləşdirib, Ermənistanın Azərbaycan mülki əhalisinə qarşı törətmiş olduğu cinayətlər pislənilir, bunların təhlükəliliyi göstərilir və yol verilməzliyi ayrıca olaraq qeyd edilir. Təbii ki, hesab edirəm, bundan sonra digər instansiyalardan da biz bu cür reaksiyanı görəcəyik. Bildiyimiz kimi, Avropa İttifaqı da bir neçə gün öncə Ermənistanın bu cür əməllərini pisləmişdir. Ümumiyyətlə, artıq görünən tendensiya ondan ibarətdir ki, Ermənistan öz cinayətkar əməllərinə başqa don qeydirmək imkanlarından məhrum edilib. Bu baxımdan düşünürəm ki, Azərbaycanın ədalətli mövqeləri beynəlxalq ictimaiyyət tərəfindən qəbul edilir və o haqda da aydın təsəvvürlər yaranıbdır ki, Ermənistanın bu cinayətkar əməlləri bütövlükdə beynəlxalq təhlükəsizlik üçün çox ciddi təhdidlər yaratmaqdadır. Hər şeydən öncə, əgər Ermənistan tərəfi öz yalanlarını həqiqət kimi beynəlxalq ictimaiyyətə qəbul etdirə bilmirsə, bu ona qarşı olan ən ciddi cəza tədbirlərindən biridir. Çünki Ermənistan bütün siyasətini məhz yalan informasiya üzərindən qurmağı bacarırdı. Təbii ki, Ermənistan əgər öz yalanlarını beynəlxalq ictimaiyyətə qəbul və həzm etdirə bilmirsə, onda digər siyasi addımlar atmaq imkanlarına da malik olmurlar. Post-münaqişə dövründə Azərbaycan tərəfi kifayət qədər güclü arqumentlərə malik olmaqla Azərbaycanın mülki əhalisinə və obyektlərinə qarşı terror aktlarının həyata keçirilməsi ilə bağlı əmr verən subyektlərə qarşı beynəlxalq cəza tədbirlərinin görülməsinə nail ola bilər.